Qurban bayramına bir aydan daha az vaxt qalıb. Müqəddəs bayram ərəfəsində ət və heyvan bazarlarında reydlər keçiriləcək. Hələ ki, bayram öncəsi bazarlarda ətin, heyvanın qiyməti neçə olacağı gündəmdə deyil. Əsas aldığımız halal ətin və nə dərəcədə keyfiyyətli olmasıdır. Qurban bayramı ərəfəsində hər istəyən mənim kimi əlinə balta alıb ət sata bilməyəcək, çünki ciddi nəzarət olmaz. Qurban bayramı ərəfəsində dövlət qurumları Bakı və ətraf qəsəbələrdə reydlərə başlayacaq. Satış məntəqələrində nəzarət tədbirlərinin daha da gücləndirilməsi gözlənilir. Bizim 27 baytarı sanitariya ekspresiya laboratoriyamız var. Bundan əlavə səyyar baytarı sanitariya ekspresiya laboratoriyamız var. Bu laboratoriyada həmin müddətdə həm yarmarkalarda, həm də bazarlarda tam nəzarətə həyata keçirəcəklər. Təkcə bazar və bazar ətrafı ərazilərdə satılacaq heyvanlar yox, eləcə də təşkil ediləcək yarmarkalarda. Müvafiq qurumlar tərəfindən yaradılmış ayrı-ayrı satış məntəqələrində həm stasionar, həm də səyyar formada nəzarət həyata keçiriləcək. Nəzərdə tuturuq ki, həmin ərazilərdə həm daimi baytarlıq nəzarət həyata keçirsin, həm də reyd formasında müxtəlif vaxtlarda həmin yarmarkalara reydlər təşkil edilsin. Satış məntəqələrində heyvan kəsilmədən əvvəl gətirilən baytarlıq sənədləri araşdırılacaq. Yalnız bundan sonra satışına icazə veriləcək. Pərvin İsmayılova, İlgün Ümbətov, Space.